Ne varsa da, mesela ben özüm görmüşüm, BTR vurulup açmış kapıların, bakıram ki, içerisinde ne yoktur. Köhne plastiniye gider, yastık özüne gider, ne varsa da, yani dünyada ne varsa. Rusya hərbçiləri evlərdə gördüyü hər şeyi, işləy olmayan komputer monitoru xarab olmuş, ütü, köhnə yastıq üzü və coraba qədər hər şeyi yığıb aparırlar. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində Kiyevdən canlı bağlantı vasitəsilə qonaq olan Qubadlı rayonunun sabiq icra başçısı, Ukrayna Zabitlər Birliyinin rəhbərliyində təmsil olunan soydaşımız Polkovnik Elxan Nuriyev deyib. O fikirlərini, yəni qarətçi, dağıdıcı bir ordu ilə üzbəüz qalmışıq deyə tamamlayıb. Bu fotonu bilmirəm siz. Siz paylaşmışsınız, hörmətli Elxan bəy. Lütfən bu foto haqqında məlumat verin. Yəni, mən əslində sizin dünənki paylaşımınızdan bir titr verdik ki, yəni dünyanın ikinci ordusu sayılan Rusiya ordusu adamların kətdən geri çəkilərkən televizorlarını götürürlər, nə bilim. Hətta orada... O şəkilləri də göndərərəm sizə. Şinlər var, şinlər, təkərlərin şinlərini... Lapatka. Orada Lapatka da var. Üzr istəyirəm də bütün bacılardan, analardan, bəylərdən, xanım, alt paltarına qədər var. Evlərdə nə görürlərsə, deməli, nə paltar, palaz, nə var da qarşılarına, nə çıxırsa, hamısını yığırlar, aparırlar. Yəni, belə bir vəhşiləşmiş, üzr istəyirəm də köhnə coraba gedir. Nə varsa da, məsələn, mən özüm görmüşüm, BTR vurulub, açmış qapıların, baxıram ki, içərisində nə yoxdur. Köhnə plastiniyə gedir. Yastıq üzünə qədər, nə varsa da, yəni dünyada nə varsa, hamısın, köhnə, işləməyən kompüterin monitorunda, ütü, xarab olmuş ütü də, nə varsa da, evdə nə ola bilərsə, kənd evində, adətən kənd insanları yığcam olurlar da, görürsən, hər şeyi atmırlar, deyirlər, nəyəsə yarayar, nəyəsə lazım ola bilər. Deməli, kənddə nə qarşılarına çıxıbsa, hamısını yığırlar maşınları. O şəkildə mən paylamışam, onu da bizim mənim dostum, Buçanın Meyri Anatoli Federak göndərib ki, kənddən çıxanda bu maşını da vurduq. Belə şeylər çoxdur. Yəni, qarətçi, dağıdıcı bir ordu ilə üzbəyəz qalmışıq.